Baş xəfi idi, zahir məsələlərini inşallah açıqlıq etdirəcəkdir. Açıq olunur. Xəfi və zahir məsələlər yəni düzdür ki, bizdə bəzi səfihlər, bəzi savadsız insanlar olar ki, elmdən məhrumdurlar, həqiqi fəhmdən məhrumdurlar və yenə qeyd edim, bu günahların zərərlərindən biri və ən böyüklərindən sayılan necə Şeyxülislam bir qardaşlar səndən fəhmə aparır. Rahimahullah deyir öz fətavasında. Günahın deyir ən böyük səbəbi, səbəblərindən biri deyir, Allahın sənə verdiyi elmi qaldırır səndən. Və sonra deyir ki, fəhmi, idraki aparır səndən. Və o, savadsız insanlardan bəziləri, görsən, danışırlar, xəfi və zahir məsələ. Bu, xəfi, zahir, ola bilsin, indi eşitməmişsiniz. Bu məsələ belədir ki, deməli, xəfi, yəni gizli olan məsələləri ediblər bəziləri. Yəni, xəfi və zahir məsələlər bunu atan ortalığa demək istəyir ki, xəfi məsələlərdə insan günaha, şirkə və ya düşsə, ona bilməməzliyi üzrüdür, cahilliyi. Amma zahir olan məsələlərdə insan günaha düşsə, burada deyir, üzr yoxdur, deyir, bu zahirdir, deyir. Bu ayrı var, ha, ayırma. Bunu ona görə atıblar, bəzi səfihlər. Lakin, maraqlısı bundadır ki, bunlar xəfi məsələləri nə ediblər sizə? Hansı məsələ ediblər xəfi? Allahın ad və sifətlər doğidini. Vallahi, qardaşlar, şəxsən özüm müşahidə etmişəm. Birindən bəhs eləyəndə, münaqişə eləyəndə, dedi xəfi, dedim nə? Dedi, ad və sifətlər doğidi xəfidir, dedi. Əgər insan ad və sifətlər doğidində şirkə, küfrə düşsə, ona cahili üzrü deyir. Allahu əkbar. Və deyir, əgər yox, uluhiyyət tohidində deyir, düşsə şirkə, o zahirdir deyir. Yəni, insan, ola bilər ki, insan yadından çıxsın, bilməsin, cahil olsun ki, Allah əşdə deyil. Amma ola bilməz ki, insan yadından çıxsın və bilməsin ki, Allahdan qeyrisini istəmək olmaz. Bu, ola bilməz deyir. Əgər ola bilməzsə deyir, deməli, bu zahir, açıq aydındır, yəni insan hara, yəni bunu bilməmək hara. Deyir, orada şirkə üzr yoxdur. Amma xəfidə, ad və sifətlərdə, deyib, orada üzr var, deyir. Səfi, təsəvvür elə, Allahın zatından olan sifəti, aləmlər Rəbbinin, zatının sifətini inkar edirsən, deyirsən ki, hə, deyir, orada ola bilər üzr olsun. Amma məxluqlarla bağlı olan üluhiyyət, ölüdən istəmək, misal üçün, Allahdan qeyrisini çağırmaq, burada deyirsən ki, yox, burada variant yoxdur. Burada şirkliyi bağışlanmır. Zahirli zat üzr deyil. Bunu vallahi dinin, Allaha tanımayan, Allahın dinini bilməyən cahil adam deyər. Lakin bunu deməyə səbəb olub onlarda. Bizim cahillərdə səbəb olub. Nəyə görə? Bu, incə məqamdır. Bu səfi qorxusundan. Birdən mən desəm ki, ad və sifətlər də zahirdir. Bəs onda İmam Nəvavi, İbn Həcər, bula kafir olur ki onda. Bunun qorxusundan deyib onu. Deyəmirək onlara kafir. Əgər desəydi ki, ad və sifətlər doğudu da xafidir, zahirdir. Onda bütün alimə kafirdir. Ümmətin yarısı kafirdir. Bu söz çox təhlükəli sözdür. Bu söz bilən adamdan çıxmaz. Elm olan adamdan. Ancaq savadsızdan çıxar. Elə zahirə qalsa, məsələ zahirdə, zahir məsələ qalsa, ad və sifətlər ondan da zahirdir. Üluhiyyət tohidindən də zahirdir. Ad və sifətlər tohidində yadda saxlayın. Şirkə düşmək, küfrə düşmək, üluhiyyət tohidində şirkə, küfrə düşməkdən daha şiddətdir, qardaşlar. Lakin biz bilirik ki, etiqad edirik ki, tohidin üç qismində də, rububiyyətdə də, üluhiyyətdə də, əsma-i sifətdə də insan şirkə, küfrə düşsə, bilməməzliyindən olsa, ona üzrüdür. Necə ki, buna Quran sünnə dəlalət edir. Ayırmaq lazım deyil. Ayıranlar, bax, buna görə ayırıblar. Qorxusundan ayırıb. Çünki İmam Nəvavi, İbn Həcər və başqalar Qurtubi və başqa alimlər deyiblər ki, Allahın ad və sifətlərində
əhlüsünnə və cəmaət etiqadına müvafiq olmayıblar. Bu buna deyəmir kafir. Qorxur. Deyib ya orada üzr var. Deyəmir ki, o adam onun qorxusundan eləyir. Çünki əgər desə ki, yoxdur üzr, bu alim ona kafir olur axı. Yəni bu adam məsələnin həllini bilmir. Elm yox, usul yox, qayda yox, bilmir nədir, nə deyil. Sadəcə olaraq qalıb ortada. Bilmir heç nə danışır. Vallahi Allahın zatında olan, zatı sifəti olan, feili sifəti, zatı sifəti, özünlə bağlı olan da, yəni demək istədiyim odur. İnkar etsən, sən üzürlüsən. Amma ilohiyyətdə şirikə düşsən, üzürlü deyilsən, deyir. Bir abırçılıqdır bu. Rəbbi tanımır, Allahı tanımır. Bilmir ki, bu ondan da şiddətlidir. Ona görə, həyatda saxlayın. Əsma sifətdə üzr varsa, üzr var, o deyirlər, cahilidə üzr yoxdur. İnsanlar var, O özü etiqad edir ki, ad və sifətlər dohində üzr var, deyir. 100%, rahat. Çünki üzr olmasa, onda alim kafirdir. Deməli, əsma sifətdə üzr varsa, üluhiyyətdə, rubiyyətdə, minbəbul əvlə. Yəni, daha layiqdir ki, obisində də olsun. Bildiniz, qardaş? Yəni, aydın olur izahım. Ad və sifətlərdə üzr varsa, deməli, üluhiyyətdə də var, rubiyyətdə də var. Kim deyib ki, sənə orada var, orada yoxdur? Dini və bəzi səfihlər, dini iki yerə ayırıb. Var, deyir, furu, bizdə də var. Var, deyir, usul. Furuda üzr var, usulda yoxdur, deyir. Yəni, əqidədə var, əqidədə üzr yoxdur, fiqdə var. Səfi, İbn-i Seyminə verirlər bu sualı. Nə İbn-i Seymin, Şeyxülislam İbn-i Teymiyyə doludur. Şeyxülislam İbn-i Teymiyyə rahimahullah. Deyir ki, söz bidətçilərin sözüdür, deyir. Muhtac ilə əqidəsidir, deyir bu. Allahın dini kəri ayırmaq. Niyə ayırırsan? Üzr varsa, dinin hər bir məsələsində var. Hər bir məsələsində var. Bilməməzdi üzrüdürsə, Allah təbarəkə və təalə bilməyən insana görə ona heç əzab vermirsə, ona üzrüdürsə, fərq yoxdur hansında. Hansında var, hansında yoxdur. Ona görə İbn-i Teymiyyə deyir ki, bunun deyir, bax İbn-i Teymiyyə sözüdür, əsli yoxdur deyir ayırmağım. İbn-i Teymiyyə deyir, rahimahullah. Deyir ki, lə aslə ləhə deyir, rahimahullah. Bax, bu zir ibarədən nəçə deyir. Və deyir ki, bu muhtaz ilə əqidəsidir deyir. Yəni, bizdə əhlüsünnədə belə şey yoxdur. Ayırma olmaz dini. Ona görə, baxın qardaşlar, kimin ki elmi yoxdur, kimin ki elmi yoxdur, kim ki savadsızdır, kim ki məsələnin həllini axtarmır, kim ki cəmaatı parçalamaq istəyir, hamısı, o danışan insanlar var, hamısı olardır, bax. Heç bir sağlam adam, elm tələb edən adam əvvəldən mərhələ ilə, səmimi, ixlasla, qaydasında, mənhəci doğru olan belə şeylər eləməz, qardaş. Danışmaz. Çünki bilir axı, bunlar İbn-i Seymin, yəni İbn-i Seyminə soruşurlar bu məsələni ki, bəzi insanlar deyir, dini iki yerə ayırır. Var üzr olan hissəsi, var üzr olmayan hissəsi. Şeyx İbn-i Seymin Rahiməhullah deyir ki, bu nədir deyir? Deyir, dinin bütün məsələsinə aiddir deyir bu. Və insan eşidir İbn-i Seymin, Şeyxülislam, filan filan alimlər. Sonra deyir ki, yoxa, bəs müasir alimlərdən filan biri, misal üçün də, Şeyx Barraq, misal üçün də, Şeyx Fovzan, deyir, belə, səfi, sən o boyda alimlərin üstündən açdın gəldin. Açdın gəldin ora. Sən o boyda alimlərin üstündən açdın gəldin o üstünə. Nəyə görə? Məsələni, qardaşlar, məsələn, yeri gəlmişdən, yəni, qeyd edirəm, çünki mühümdür, qardaşlar, ona görə, Diyanam üstündə. Məsələni alimlə bağlama olmaz. Yadda saxlayın. Alimə bir şey yoxdur. Alim, iştihad əhlidir. Alim Peyğəmbər s.ə.v-in hədisinin girib altına ki, əgər səhv desə, bir savab alır. Səhv. Əgər düz desə, iki savab alır. Yəni, hər iki halda budur. Əcri var. Amma sənə, sən haqqın, alim haqqında husnu zənn edirik. Sənin haqqında husnu zənn etmək olmur. Sən təsəvvür elə, bax, elementar misaldır, qardaş. O insanlar ki, var, müasir alimlərin sözlərindən tuturlar, bir-ikisinin. Yəni, necə qeyd etdim, alimdə heç bir şey yoxdur. Alim, yəni, möhtəbər alimlərdir hamısı. Lakin o insanlar var hansı ki, bizdə. Desən ki, o insanlara, bax, qardaş,
hesab eləyək ki, Şeyx Albani və İbn Hüseymin sağdılar. Biri Məkkədədir, biri Yordaniyada. Sağdır, fərz eləyək. Və səndən sual çıxıb. Bizdə Azərbaycanda problemlər çıxıb, suallar. Təkfirlə bağlı. Ki, məsələni iki yerə bölmək olar. Xafi, zahir, usul, furu. Deyirsən ki, bax, qardaş, alimlər sağdılar da. Fovzanda sağdır. Riyaddadır, misal üçün. Şeyx Albani sağdır, İbn Hüseymin də. Kimdən gib soruşarsan? O adam 100% söyləyəcək ki, Şeyx Albani də. Şeyx Albani sağdır da, dayı. İbn Hüseymin sağdır da, gedən onun yanına da. Fovzanın yanına gedən olar. Çünki ümmətin, əsrin böyük alimləri sağdırlar, gedək ona soruşaq. Bəs bu alimlərdən də soruşublar axı, ay qardaş. Deməli, soruşublar, cavablar veriblər. Ondan sonra başqa alimin yanına getməyi sənin nəyivə dəlalət edir? Yəni, sən səmimi deyilsən. Dəfələrlə soruşublar, dəfələrlə. Hətta Şeyx Hüseymindən soruşanda ki, cahili üzrüdür əqidə məsələsində, şirk məsələlərində nə deyir? Rahim Allahın gözəl ibarələri var. İbn Hüseymin, sən ondan sonra hansı alimi adını çəkmək istəyirsən? Hansı alimin? Mən deyirəm ki, İbn Hüseymin. Müasir alimdə hansı, hamısının şeyxi olub. Hamısının şeyxi olub, müəllimi olub. Deyir ki, şək yoxdur ki, deyə cahili üzrüdür. Üzrü olmasaydı, onda Rəsulların gəlməsində fayda olmazdı. Deyir ki, və bu məsələ deyir, məmlüun deyir. Doludur, deyir, Şeyx Hüseymin kitablarında deyir. Vallahi. Deyir, məmlüun. Bu ifadə ilə nə deyir? Deyir, cahilin üzrü olmasını istəyirsənsə, Şeyx Hüseymin kitablarına deyir, doludur, deyir, dolu. Yəni, nə qədər istəyirsən var, deyir. İbn Hüseymin deyir. İndi hansısa uşaq, səfi, çıxıb deyir ki, bir nəfər alim varmı? Desin ki, cahil üzrüdür, səfi. Gülür adam ona. Doludur, deyir. Və deyir ki, həm Şeyx Hüseymin, İbn Hüseymin sözüdür, həm də Muhammed ibn Abdülvahabın deyir, kitabları doludur, deyir, məmlun deyir. Rahimallah. Yəni, bu qədər şeydən sonra nədir səni vadar eləyən ki, məsələni, yəni, qurdalıysan? Nədir səni vadar eləyən? Nə axtar? Nə istəyirsən ki? Alim idi, alim. Nə qədər istəyirsən? Dəlil, nə qədər istəyirsən? Nə bilim, nə? Hətta Şeyx Hüseymin Rahimallah, həmin o sən deyən alimlərin müəllimi, deyir ki, o var, ha, rey, ki, cahili üzrü deyil. Deyir, hətta qolun dəif, deyir. Vallahi, həmin o, bu sözlərin altında işlədir. Deyir, hədə qol dəif, deyir. O tərəf baxma, deyir, o zəifdir, deyir. Deyirsə, mən deyirəm, qardaş. Kim deyir, bizlər heç kim deyilmir, Şeyx Hüseymin deyir, bunu. Deyir, o tərəf zəifdir, deyir. Baxma, deyir ona, deyir. Qolun dəif, yəni ki, bu racihdir, deyir. Belə də deyir, vallahi. O deyir, hədə racihdir. Və obisi deyir, dəif. Bundan sonra nə axtarsan ki? Qurdalıysansa problem səndə deyil. Sən haqqı axtarmırsan. Haqqı axtarmırsan. Və biz belə danışanda ya bizdən çəkindirirlər. Çünki sərf eləmir axı. Həzə hansı insanlardır? Çox qəribəsidir ki. Bunu elə insanlar danışır ki, qabardır ki. Biri deyir ki, görürük də deyilsin dəvətimizi. Neynəmişsiniz 20 ildə? Vallahi. Onlardan. Kör. 20 ildə neynəmiş, heç nə, çıx əyətə bax da. Namazı harada öyrənmişsən? Əlində namaz var, ha, namaz kağızı. Tutub öyrənmişsən, harada öyrənmişsən? 20 ilin bəhrəsi deyil. 20 il bundan qabaq çıxıb şəhərə bax, indi bax. Gör, bunu ağıllı adam deyər. Deyir, 20 ildir neynəmişsə deyirsiniz? 20 ildir toyda çağırmışıq, deyir, vahabilərik. 20 ildir. Nəyə görə bizə deyirlər vahabi? Nəyə görə, qardaş? Bax, Azərbaycanda vahabi bizə nəyə görə deyirlər? Çünki biz Muhammed ibn Abdülvahabın yaydığı tohidi, danışdığı məsələləri, yəni əslində onu yox, yəni Peyğəmbər sallallahu əleyhi və səlləm şirkdən, tohiddən danışdığımız üçün bizim adımız vahabidir. Deyir, neynəmiş 20 ildə? Heç nə vahabi olmuşuq 20 ildə, heç nə. Səfi, bilmir. Görür, bunu adam, sağlam adam deyər bunu. Təhlükədir, qardaşlar, vallahi. Yəni, fikir vermək lazımdır. Yəni, nə isə qardaşlar.
قال فبعزتك لأغوينهم أجمعين إلا عبادك منهم المخلصين.